Qaradağ rayonu Rökbatan qəsəbəsində yerləşən evlərdən birindən oğurluq edilib. Zərər çəkən polisə məlumat verərək, naməlum şəxsin kilidi sındırıb mənzilə daxil olduğunu və oradan 41 min dollar, 23 min manat, eləcə də 50 min manat dəyərində qızıl ziniyyət əşyalarının oğurlandığını bildirib. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən, əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Ülvi Hacıyev müəyyən olunaraq saxlanılıb. Araşdırmalarla Ülvi Hacıyevin Lükbatan qəsəbəsində yerləşən daha bir evdən oğurluq etməsi məlum olub. Qaradağ rayonunda Lökbatan qəsəbəsində qapını döymüşəm, müəyyənləşdirmişəm ki, evdə heç kim yoxdur. Qapını sındırıb oradan oğurluq etmişəm. Oğurluğa girdiyim evdən küllü miqdarda pul idi, manat idi, dollar idi, bir də qızıl götürmüşəm. Pulların və qızılların bir qismini polislər mənə tutanda polislərə təhvil vermişəm, qalan bir qismini də xərcləmişəm. Faktla bağlı Qaradağ rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Ülvi Hacıyev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə polisə məlumat verə bilərlər.